Avqustun 15-nə etibarən şagirdlərin elektron yer dəyişməsi prosesinə start verilib. Prosesin elektronlaşdırılması, tədris il ərzində şagirdin yer dəyişməsinin hesabatlılığı, statistikası kimi məlumatların tez bir zamanda əldə edilməsinə imkan yaradacaq. Şagirdlərin yer dəyişməsi sistemi istifadəyə verilir. Bu sistemin məqsədi şagirdlərin bir məktəbdən digər məktəbə rahat şəkildə yer dəyişməsini təmin eləməkdir. Bunun üçün valideynlər sistemə daxil olub qeydiyyatdan keçə bilərlər. Bundan sonra evladlarını, uşaqlarını sistemdə qeydiyyatdan keçirdirlər. Bunun üçün şəxsiyyət vəsiqəsinin fin kodundan və ya məktəbdən əldə edə biləcəkləri ümumi təhsil informasiya sistemindən, onun ID-sindən istifadə edə bilərlər. Bu zaman şagirdin məlumatları avtomatik ekranda görsənir. Artıq bu mərhələ tamamlandıqdan sonra istədikləri məktəbi seçib onun sinfini, siniflərini görə bilirlər. Qeyd edək ki, şagirdlərin yer dəyişməsinin elektronlaşdırılması şagird kontingentinin sabit saxlanılmasına, şagirdlər haqqında statistik hesabatların dəqiq və optimal göstəricilər əsasında nail olma məqsəd daşıyır.